O gecə mələklər və ruh yerə enir və həmin gecə səhərə qədər dan yeri sökülənə qədər salamatlıq gecəsidir. Salamatlıq o mənada yox ki, dünyada hansısa bir bəla baş vermir. Yəni mənəvi baxımdan aramlıq, salamatlıq, mənəvi əminamanlıq gecəsidir və Qədr gecəsi nə qədər də biz desək fəzilətini ifadə etmək olmur. Çünki Quranda bir cümlə ilə deyir ki, sən nə bilirsən ki, nədir Qədr gecəsi? Yəni nə qədər desəniz, bilsəniz də azdır, Qədr gecəsinin fəzilətini ifadə edə bilməzsiniz. Ümumiyyətlə Allah Quranda buyurur ki, məni çağırın, mən cavab verim. Ud'uni əstəcib ləkum. Çağırın, cavab verim. Yəni dua edin, mən də cavab verim. Və Allah, hər zaman Allahın rəhməti bizim üzümüzə açıqdır. İstənilən gün, istənilən saatda biz dua etsək, dualarımız qəbul olunur. Amma bəzi günün xüsusi vaxtları var, həftənin xüsusi günləri var, ayın xüsusi günləri var ki, bu günlərdə dualar qəbul olunur. Bəzi xüsusi məkanlar var, orada daha tez qəbul olunur. Məsələn, gecələr içində cümə gecəsi, cümə axşamı dualar daha tez qəbul olunur. Müəyyən məkanlarda dualar qəbul olunur. Namaz vaxtları dualar qəbul olunur. O cümlədən də duanın qəbul olunması üçün ən münasib fürsət Qədr gecəsidir. Allahın rəhməti daha çox təzahür olunur və bu gecə kim ümidlə Allahın qapısına gedərsə bağışlanmamış qayıtmaz. Mümkün deyil bağışlanmamış qayıtsın. İnsanlar gərək ümidlə Allahın dərgahına yönəlsin. Ümid nə qədərdirsə o həddə də doğrulacaq. Ona görə də ümidlə getsək ümidlərimiz doğrulacaq və biz bağışlanacaq. Bu gecə ən böyük fəzilət bundan ibarətdir ki, biz taleyimizi dəyişə bilərik. Deyirlər ki, Qədr gecəsində müqəddərat təyin olunur. Amma müqəddərat bizim əməllərimizdən asılı olaraq təyin olunur. Yəni biz alın yazısına məhkum edilmiş aciz insanlar deyilik, aciz varlıqlar deyilik. Bizim gələcək müqəddəratımız indiki mənəvi durumumuzdan asılıdır. Bizim gələcəyimiz keçmişimizin girovundadır. Yəni keçmişdə etdiyimiz əməllər gələcəyimizə təsir göstərib və Qədr gecəsi bir fürsətdir ki, gələcəyimizi keçmişimizin əsarətindən qurtaraq. Gələcəyimizi keçmişimizin əsirliyindən çıxaraq və bu da tövbə vasitəsilə edilir. Qədr gecəsində insan tövbə edir. Etiraf, tövbə nə deməkdir? Tövbə səhvini etiraf edilməsi və peşmanlıq hissi keçirmək. İnsan etiraf edirsə səhv etdiyini və peşmandırsa artıq tövbə halındadır və bu insanın mənəvi baxımdan dəyişməsinə, daxilində inqilab yaratmasına gətirib çıxarır. Tövbə vasitəsilə insan dəyişir, Allahın hüzurunda səhvlərini etiraf edir və gələcəkdə günah etməyəcəyinə dair söz verir. Əlbəttə bu söz verərkən Allaha arxalanaraq bu sözü verir və Allahdan kömək istəyir ki, bu sözü yerinə yetirə bilsin. Bütün bunlar Qədr gecəsində olur.